Salam əziz izləyicilərimiz. Bu gün sizə Yasamal rayonu Həsən Bəzərdadə prospektində 3 otaqlı mənzili təqdim edəcəyik. Keçək mənzilin təqdimatına. Mənzilin təqdimatını Mircal bəy davam edəcək. Keçək mənzildən yaxından tanış olaq. Salam Mircal bəy, hər vaxtınız xeyirli olsun. İbrahim bəy və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə indiyə qədər təqdim etmədiyimiz qəşəng mənzildən gəlin əziz. Mənzil yerləşir Həsən bəzərov prospektində, Töre Susurlu fondunun yanında. 3 otaq, 120 kvadrat metrə də ibarətdir. 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. İlk öncə deyim ki, bu mənzili əgər siz əmlak sidentdən tərəfindən alsaz, əmlak sidentdən sizə bu mənzilin 1 illik komendatlığı, yəni tam mülkü sizə ödənişsiz veriləcək. Yəni onlara nələr mənzili? daxildir? Komendat pulu. Komendat pulu nə axıl dediyiniz? ə tanısa idi axı lan yəni onun kommunal 30 neçə manat kommunal pul olmalıdı. Birinin pulu biz tərəfindən ıı, bizdən alınmışdı da qayda olmaz. İndi isə başqa bir azdan tərəfə gəlmərti. Buranı da isə göstər bütün otaqların hamısına xidmət verir. Burada mənzilin giriş qapısı yerləşir. Giriş qapısından mənzilə daxil olduqda belə bir dəhliz koridor sistemi sizi qarşılayır. Belə bir dəhliz koridor sistemimiz var. Bu, şəhər lotsu səbəb şıqarlıdır. Şımandırmasa keçəndir. Yəni gün ətrafında gərilir bu sima. Sizsiz bir-bir otaqları mənə göstərin. Başlayaq. Firxojdan hol istamıza tanış olduq. Evet. Bir poşet yemək olur. Rəssim qada hamısı asl vəziyyətində. Dizaynerlə görüş hazırlığı da qarantin verildi. Bu günü hardan almışsınız? Bu günü çay hazırlığı var. Burda mənzilin qonaq otağı yerləşir. Şəkillərinizdə dizaynı qonaqlıq, maqnitik şövlər, muzxuyur, stol, qura, hər şey yəni ideal qədər şurda bu mənzildə var. Dizayn əsasında yığılmış mənzil tam hazırdır. Lazım olan da çarşıçıları da vermək olar. Dizayn Necə dizaynlə yığılıbsa, təkcə seçilsə mənzildə o vəsində yığılıb hazır vəziyyətdədir. Bura qonaq otağımızdır, tanış oldu. Qonaq otağımızın pəncərəsinə gördüyünüz kimi vitrin pəncərədir. Bu da şərait yaradır ki, mənzilimiz daha geniş və işıqlı görünür. Bir kənardan göstərimsizsə mənzilimizin qonaq otağı. Baxın. Məzinin dizayn rəsmləri də var bizdə. Əgər mənzilin yerləşməsi, əşyaların necə qoyulması ə, bilmək istəyən şəxslərə dizayn şəklin göndərərək daha ətraflı tanış ola bilərlər. Bir də onu gətirirəm ki, mənzilin xol hissəsi sanitar boşluqlardan ayrıldı olar və mətbəxinin toxanəsi granit forma istifadə olunub. Bu da geniş mətbəx hissəmiz. Membranaya yığılmış mətbəx mebeli axıra qədər yığılıb. O hissədə soyuducu nəzərə tutulub, qaldıryan, paltaryan, qaz peşləri, məyək toxca falan. Bu da kranta bağlanacaq üstünə. Eyvan açışı var mətbəximizdə. İcrağın böyük zəhmət olmasa soram. ekip edin. Kayıbanın önce önü için edin. Keser Çok video bence zaman parlamaz mı? Burda isə nazirin baldə yataq otağı yerləşir. Taxt stəni burda nəzərə tutulur. E, Şkaf yerləşir orada, burda intermalyaz yerləşir. Kanze və xətt də falan hamsa atılıb. Və sadəcə mebellərinizi yığın, şəxsə əşyalarınızı yığın, cəld yaşayın. Belə bir mənzildir. İndi isə uşaq otağına keçək. Burda isə uşaq otağı yerləşir. Şəhər qonada da, super qonada var. Bayramda yaşamaqdan rahat istəmək olur. Əziz izləyicilərimiz, baxın bura Həsən Bəzərdəv prospektidir. Qələbə dairəsindən Bakı Mol ticarət mərkəzindən üzrə eksperimental, yəni Topçubaşıvadın Elm cərahiyyə bölməsinə gedəndə sosial fond var. Görürsünüz, sosial fonddan sonraki yeni tikili super bir binada yerləşir mənzilimiz. İkinci indi daha dolğun da məlumatları bir zaman gətirəcəyik. Burada bir sanitaroq otaq yerləşir. İkinci sanitaroq otağımız duş kabin, duş təchizatı şey hazır belə. 0-dan mənzildə yaşayan şəxslər mənzil Mənzil haqqında bu məlumatı bir də gəldim. Deməli mənzil yerləşir Cəlilov prospektində, 18 mərtəbəli binanın 16-cı mərtəbəsində. 120 kvadrat metr ölçüyə malikdir. Binanın 2 ədəd sürət lifti, 3 mərtəbə yeraltı dayanacağı, binanın altında ayrıca fitness klubu, idman mərkəzi, hamam, hər bir şey, hər bir şəralıq var. Həyətində maşın saxlamağı yeri var. 2 dənə istiqamətli 3 standart isti var. Səhv etdim, 2 dənə, 3 dənə isti var. Yəni çox baxımlı, ə keyfiyyətli binalardan birində yerləşir. Mənzilin mənzil təmirə son ola bilməz. Özünüz də gördünüz ki, bu cür dizayn çox çətin halları olur. Belə bir təmir eləsinlər. Dizayn seçilib olmuş mənzildir. Mənzilin hüqumlü şərt görməsində, aşağıda şərt görməsində qeyd olunacaqdır. Əlaqə nömrəmizlə qeyd olunacaqdır. Bəlkə eşitdiyim kimi, əgər bu mənzili bizdən alsaz, mənzilin 1 illik kommunal xərci əmlakçı şirkət tərəfindən müştəriyə təqdim olunacaqdır. Bina, mənzil haqqında məlumatınız oldu. Açar da bizdə destə ilə baxış görmək mümkündür. Buyurun İbrahim, mən siz də sözünüzü. Çox sağ olun Mircəval bəy, mənzil haqqında ətraflı məlumatı qeyd elədiniz. Mənzilimiz Yasamal rayonu, Həsən Bəzərdəbov prospekti, Dövlət Sosial Müdafiə Fondunun Toçbaşıov adına evimi eksperimental deyilən xəçxananın yanında 19 mərtəbəli binada yerləşir. Qanuni 3 otaqlı, super təmirli bir mənzildir. Məhzimizin sənədləşdirmə qaydasında dövlət sənədi, çıxarış və texniki pasportdur. Nəq şəkildə alqısı və dövlət ipotekası təsdiq olunmuş şəxslər də müraciət edib mənzili ala bilərlər. Məzilə haqqında bu qədər. Allah alana və satana xeyir versin. Növbə çəkici də mənzildə görüşənədik.